Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tovuz rayonunun Dondar Quşçu kəndində 2019-cu ilin noyabrında ilkin düşmüş, ay yarım sonra yandırılmış vəziyyətdə meyiti tapılan 10 yaşlı Nərmin Quliyevanın qətlilə bağlı ayrıca cinayət işi ayrılaraq icraata verilib. Bunu Gəncə Ağır Cinayətlər Məhkəməsində iş üzrə keçirilən prosesdə dövlət ittihamçısı deyib. O bildirib ki, İlkin Süleymanovun işi məhkəməyə göndəriləndə ondan daha bir cinayət işi ayrılıb və həmin iş üzrə istintaq davam edir. İstintaq cinayətdə digər şəxslərin müəyyənləşdirilməsi üçün ayrılan cinayət işinin istintaqı davam etdirilir. Xatırladaq ki, 2019-cu ildə Tovuz rayonunun Dindar Quşçu kəndində kənd sakini 10 yaşlı Nərmin Quliyeva itkin düşüb. 2020-ci il yanvarın 6-da Nərmin Quliyevanın meyti evlərinin yaxınlığında yandırılmış vəziyyətdə tapılıb. İş üzrə kənd sakini İlkin Süleymanov təqsirləndirilən şəxs qismində həbs edilib.